Alzheimer lazer əməliyyatı 18 yaşı tamam olmuş, refraksiya qüsuru olan şəxslərə tətbiq olunur. Alzheimer lazer əməliyyatı hamilə qadınlarda ilk trimestrdə icra edə bilsək də, daha sonra icra etmək vücuddakı hormonal dəyişikliklər səbəbilə doğru deyil. Doğuşdan 4 ay sonra isə əməliyyatı təkrar icra etmək olar. Alzheimer lazer əməliyyatının təhlükəli olub-olmaması barədə pasiyentlər çox suallar verirlər. Alzheimer lazer əməliyyatı 20 ildən çoxdur dünyada həyata keçirilən təhlükəsiz bir cərrahiyyə metodudur. Burada önəmli olan əməliyyatı icra edən cərrah və onun təcrübəsidir. Mən 5000-dən çox Alzheimer lazer əməliyyatı icra etmişim və bütün pasiyentlər məmnundurlar. Alzheimer lazer əməliyyatı ümumilikdə 10 dəqiqə çəkən qısa bir əməliyyatdır. Əməliyyat zamanı isə lazerin tətbiq müddəti saniyələr çəkir. Alzheimer lazerdən sonraki sağalma müddəti tətbiq olunan əməliyyatın növünə görə dəyişir. Pasiyentlərin 90%-dən çoxu LASIK metodu üçün uyğun olduğundan onların sağalma müddətləri bir gün ərzində çəkir.